Rəşad Sadıqov Neftçi komandasının adını çəkilməsi. Ağqara rəngləri sevgisidir. Ağqara rəngləri olan sevgisi. Bəli, elə ha. həmin mətbuat konfransında Rəşad Sadıqov özü ağqara e, köynəkdə oturmuşdu və nə düşünürsən? Bax, bu məsələlərdə Rəşad Sadıqov özü öz, yəni özü də istisna etməlidir. Təbii, təklif yoxdur indi, amma təklif olarsa, bunun reallaşıb-reallaşmayacağı təbii ki, artıq zamanla bilinəcək. Nə düşünürsən? Neftçi e, Neftçi komandasında Rəşad Sadıqov dövrünə başlamaq ehtimalı nə qədərdir? Mədroq Bozov içərimiz zamanı da mən demişdim ki, o, bu uğursuz seçim yəni, idi o yerində. Bu seçim əvəzində daha uğurlu yerli seçim edilə bilərdi. Rəşad Salov da ola bilərdi. Hətta sənə inandırım bu Sənan Qurbanov özü, özü də ola, ola bilərdi. Özü də ola bilərdi. Ola davam etmək, hansı ki, hazırda e, Neftçinin köməkçi məxsusidir. Azərbağrov variantı yaranıb. Təbii Urba, ki, bu variantın ortaya atılması az kişilərin nəbzini yoxlamaq kimi ola bilər. Rəşad Salov məsələsi. Azarkeşlərin nəbzini yoxlamaq istəsəydi, neçə rəhbərlik. E, bu qədər <laughs> səf, bu qədər səfələr olmaz əslində. E, çünki bütün azarkeşlərin fikri yox. Yəni peşəkarların fikri tamamlıqdır, amma ümumi toplum arasında qeyd olunan fikirlər arasında mən qədər həmişə nəzərə almaq lazımdır ki, xalqın gözü tərəzidə. Yəni bir qədər gərək onların da fikirləri mənə qeydə alınsın. Çünki onların da arasında həqiqətən də futbolu bilən, futbolla yaşayan və ölkə futbolunun dərinliklərini çox yaxşı şəkildə qavrayan şəxslər var. Hə. E Mən şəxsən yenə sözüm üstündeyim ki, Neftçi mövsüm sonunda 2-ci də olacaq. Avro kuboklara da gedəcək. Söhbət ondan getmir, amma hədəf daha yüksəkdirsə, hədəf ikincilik yox, hə, hədəf növbəti mövsümlərdə həqiqətən çempionluqdursa və bir lahiə ortaya qoymaq istəyirlərsə Bu layihə Miroq Bojoviçlə olmamaz. Rəşad Sadıq bu variantda doğrudur deyirsə. Rəşad Sadıq onun neftçiyə gəlişi ə, müəyyən qədər ölkə futbolunda yenə mə... bir dönəm başlaya bilər. və bir hissə tərəfindən ə, xoş qarşılanmır. Çünki əksəriyyət bildirir ki, Rəşad Sadıqovun məhcə karyerasında hər hansı bir uğuru yoxdur. Doğrudur. Doğru fikirdir. Problem yaradır və s. yəni obyektiv səbəblər göstərirlər və həmin səbəblər çərçivəsində də kifayət qədər haqq qazandırılacaq məqamlar var. Digər ki ə, Bəzi məhcilər var ki, arzuladıkları yerdə həm özlərin inkişaf edirlər, həm komandanı inkişaf ettirirlər. Elə bu sözləri elə Qurban Qurbanov timsalında demək olar. Qurban Qurbanov Qaraqaya qədər gəldin. Heç bir məhcil bu uğurdan söhbət gedə bilməz, amma gördün ha komandanı hara gətirdi. Bax eyni şəkildə bax hər şeyin də kökündə yenə də layihə dayanır. Sənin bir layihən olmalıdır və bu layihəni sən uzun müddət səninlə bu yolda ola biləcək şəxsə tapşırmalısan. Laşa Sadov Sabah Neftçiyə gəldi. 1-ci mövsümündə uğur qazandı. 2-ci mövsümündə uğurlu oldu. Ondan sonra hətta təkliflər gəlsə belə durub Neftçi rəhbərliyi ilə pul söhbəti elənməyəcək. Çünki Laşa Sadov Neftçilidir. Neftçini sevən bir şəxsdir. Bəd. Azərbaycan futbolunun dərin. Amma Saba Miodrak Bojevic Murat Musayevi xatırlaya bilərik. Bozovic bir uğur qazanacağı təqdirdə sənin qarşına elə şərtlər qoyacaq ki, səni məcbur edəcək onun dedikləri ilə Ləl. oturub durasan. Evəşiy Arash Sadıqov bu günə qədər özünü məşqçi kimi sübut edib yox, amma Nurlan dedikdə bir həqiqət var ki, bir baş məşqçi öz arzuladığı yerə yenidən qaydarsa, bu futbolçu kimi yox, məşqçi kimi qaydarsa, öz işində də inanılmaz inkişaf ola bilər. Bunun üçün Əlbəttə. də həmin məşhəcə vaxt tanımaq lazımdı, zaman tanımaq lazımdı. Mən Şəhsat mənim üçün maraq olardı. maraqlı olardı. Şəhsat Əliyev neçisə görmək olardı. Mənim üçün də çox maraqlı olardı və təəssüf edirəm ki, ölkə futbolunda son dövrlərə damğa vuran şəxslər B artıq baş məşhəcilərin bir-birləri ilə rəqibdirlər.